Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aprelin 29'unda Sumqayıtın Hacı Zeynal Abdın qəsəbəsində 19 sayılı məktəbin idman zalında 1994-cü il təvəllüdlü Mehman Xəlilovun keçdiyi məşq zamanı ağır xəsarət alaraq həyatını itirən 2016-cı il təvəllüdlü Fərid Bakarovun ölüm səbəbi məlum olub. Oxu az saytının əldə etdiyi məlumata görə 7 yaşlı uşaq kəllə beyin travmasından dünyasını dəyişib. Xatırladaq ki, hadisə zamanı Mehman Xəlilov uşağı öz qucağında piyada evə gətirib. Fərid Bakarovun anası taksi çağırdıqdan sonra o Sumqayıt şəhər uşaq xəstəxanasına aparılıb. Amma orada uşağın həyatını xilas etmək mümkün olmayıb.